Bacı deyir, bacımı qaçır. Bəli, bəli. Nə məqsədlə deyir? Bəli, bəli. Mən o boşanmamağın elə günahkar oldum orada da. 10 günün ərzində neçə asılar kim asdı? Anun asdı xəyanətdiyinə görə. Bacun asdı qardaşların səy xəyanətdiyinə. Asmaz. Qaranlıq oldu məyə. Şamaxıda olan gecinə eşitdim ki gecə burada oldu. Gecə saat 3-də telefon tutmuşam onda. Yaxşı eləyib çıxartmışam evimdən. Qorxmuram, çəkinmirəm. Kəmalənin ölməyi sizə təsir eləmir. Elə heç belə fikrimi də demədim mən. Deyir, onda elə hər günahlar məndədir. Hansı ana siyər balalarının evi dağılsın? Mən yata bilmirəm. 9 ildir bu cəzlər bu vəziyyətdədir. Qorxurdu, nəzə ona təəccüb göstər. Baba başı belə örtü, gedib gəlir. Xeyr olsun, gəl dərdini danış, sosial kriminal layihəmiz dediyimiz kimi anonsları da verirdim neçə gündür. Salyandan sizi salamlayır. Kəmalənin müəmmalı ölümü ilə bağlı biz bura Xıdırlı kəndinə gəlib çatmışıq. Doğrudan da mən telefonla da məlumat almışam. Verilişimizdə də bacıları qısa olaraq iştirak eləmişdilər, açıqlama vermişdilər. Və mənim verilişdən sonra Kəmalənin qızı ilə görüşüm var idi. O görüşdən də danışacağam və burada da indi görüşəcəyik. Ki, yenə də qısa xatırlatma verim, bir il bundan qabaq Kəmalə asılmış vəziyyətdə tapılır, amma müəmmalı asılmış vəziyyətdir. İndi danışacaq, uşaqları ekran qarşısından çəkin, 9 ilin gəlininin müəmmalı ölümündən danışacaq. İnstagramdan Amil Xəlil rəsmi hesabında şərh yazmağı unutmayın, gördüklərinizlə bağlı o cümlədən gizli qalan cinayətləri 070-653-48-69 WhatsApp xəttinə o cümlədən zəng edə bilərsiniz. Biz dediyimiz kimi Xıdırlıdayıq, ailə bizi gözləyir, Kəmaləni kim öldürüb? Həqiqətən mi Kəmalə özü-özünü öldürüb, yoxsa onu öldürüblər? Bir məsələni də qeyd edeyim, Kəmalə acıq eləyir, da el sözü var, küsür, gəlir anasının evinə və ölümündən bir gün əvvəl Kəmalə əri Sovqatdan 102 xidmətinə şikayət göndərir. Şikayət edir ki, bəs ərim məni narahat edir və bir gün keçir hadisənin üstündən Kəmalə asılmış vəziyyətdə tapılır. Müəmmalı ölümdür. Buradan adam özünü öldürər, buradan bura açmaq olar özünü adam. Götürən mənəm uşağıma bax. Belə kəndirdi, bax belə oturur, kəndirdi. Belə bax, məsələ bu, çıbur çıxadan asıb, bax onu.
Amma da bu dişi. Siz geldiniz gördünüz iplə buradan özünü açdı. İp də deyir qoymuşam uşağın qucağıma elə bilmişəm ürəyim. Saman ipi də saman. Görmüşəm bu boğazında belə ip də belə Allah qallah kimdən. Hə də başıma daş ışığı yoxdur. Hə də başıma daş düşə bilmədim. Amma bu dişi işə də bunu işığı da. 3 gün işıq söndü. Səsmə qoşun uşağına. Ana valla yugürürler, az az şamalılar, şamalılar uzak demişim, az uşağımı öldürürler, basma taş dikiyorlar. Eylem, eylem, eylem. Eylem, öldürürler Allah. Hem de uşağısın qonalıq eləməkdir, məktəbə gedəcəkdir uşağı. Biz məktəbə gedəndə elə bir əvvəzəndən bir yığıncaq edirlər da. Elə bir ki hazırlaşırdı, yığıncağa getməyə hazırlaşırdı. Müəmmə da müəmməsi budur da, həm bu qapıyı, həm işığın sönməyi. Adam əsər özüm bax, o deyir, oradan gedim əsər. Gün qabaq, bunu söhbət eləmişim. Qaynı, zəhəri, qaynı, nasıl, bey. Müəmmə qardaş, bax, bu bir presib nə, bu adam ölür. Bax, bir dənə bu presib. Bu iplə, belə bu iplə. Hə, bu boyda iplə. Özünü asır öldürür. Bəlkə dərman qəbul edib, bəlkə heç bir şübhəli bir şey. Ekspert gəldi da, ekspert gəldi. Ekspert rəynə verdi. Vallahi ekspert belə verdi ki. O deyir ki, stuldan da adam özünü asar. Deyir ki, mənə deyir ki, stuldan da. Adam var, stulun yani cınağından oturur, özünü asar, öldürər özü. Belə bir söz deyir. Ova tökülüb bura, Səliyan tökülüb bura. Az uşaqlarını çağırın, daş düşüb başıma uşağımı öldürüblər. Həmin yedə-yedə bax, bu deyir, ön dalında idi, hamamın dalında idi, vurulmuş qaynı, tüvəqlə çıxartıb evdən. Mən deyir, sonra tüvək... gəldim, deyir, mənə zəng elədilər, deyir, bu deyir, gəldim, deyir, gələndə deyir, qaynı, deyir, şey, hamamın dalında. Mənə zəng elədilər ki, bəs, dur tez ol, gəl, əm oğlu var, bu da yaxında olur. Zəng elədi, gecə saat 2 olar, 2-yə qalmış. Mən evim kənd qıdamışdı, daha bir də bu tərəfdə olurlar. Allah qasa-qasa gəldi, mən onun böyük qardaşın darvazanın köründə gördüm. Ya cəmaat hadisə günü. Ya hadisə səsə gəlmişdi. Amma cəmaat var idi da, yəni gəlib da indi. Gəl orada gördüm. Sonra bir də mən heç biri gəlmədi. Gəlsəydi donsun, nə olacaq? Ölüm günü gəlmədilər dəfn mərasimi. Gəlsəydi. Amma dəfn mərasimində ora gəldim, mən söydüm qoladım. Həmişə də o. Yox, vallahi o deyir ki, mən bilsəm ki, mənim uşağım belə yetim qalar, mən birinci mən uşağımı öldürərəm, sonra özüm ölərəm. Elə bir mənim uşağım yetim, onlardı ona görə ki, orada elə bir qayna, bir qayın xatması da ölüb, o da bir nəvəsidir. O da elə dövgülü beləncəyi, elə biləyən ki, iki uşaq qalardı, beləncəyi uşağın. Hə, o da o qız. Evdə kimdən qalırdı, otaqda tək qalırdı, yoxsa anam? Dörd bəçik qapının var. Oğul. Ha, bəli. Bəlkə axşam yəni iddialar var mı? Bəlkə axşam məcburi çıxardıblar. Gəlin bura. Necə? 9-10 arası öz bacımdan mən ayrılmışam. Zəng eləyib ki, gəlin yoldaşın gəlsin mənim kartımı, aparsın yoxlasın, görün pul köçüb, köçməyib. Uşaqdan aynı oynallar idi. Uşağına görə. Mən yoldaşımı götürüb gəlmişəm. Gəlmişəm, aparıb kartı salıb banka, burada bankomata. Deyib ki, yoxdur. Mən gözləmişəm yoldaşımı burada. Gəlib kartı gətirib ki, Kamal pul köçməyib. Elə qalıb, girim atdı məndən pul istəyib ki, uşaqdan ayını oynamağa. Və uşaqdır, istədiyinə. Girim atdı vermişim, Allahın olsun, girim atdı, altı atdı su qalıb, acım da vermişəm. Geçsin, üstəli yoldaşımda qalıb, bilseydim, ona pul lazım idi, pul üstü olub, yenə pul verərdim. Demişəm, pul istəmədi, bu özünü öldürmədi. Bir qəliş yerdən, 9-10 arası gəlib kartı verib, qaydmış, yoldaşımdan qaydmışam geri, evə. Bacı deyir, bacımı qaçır. Bəli, bəli. Məqsədləndir. Bəli, bəli. Mən o boşamamağın elə günahkar oldum orada da. 10 günün ərzində nüfsə asdılar kim asdı. Anun asdı xayan etdi güvə görə. Bacun asdı qardaşların səhə xayan etdi. Asmaz, qarandıq oldu mənə. Şamaxıda olan gecinə işitdim ki, gecə burada oldu. Gecə saat 3-də telefon tutmuşam onda. Yaxşı eləyib çıxartmışam evimdən. Qorxmuram, çəkinmirəm. Kəmalənin ölməyi sizə təsirləmir. Elə heç belə fikrimi də demədim mənə. Deyir, onda elə hər günahlar məndədir. Hansı ana istəyər balalarının evi dağılsın? Mən yata bilmirəm. 9 ildir bu cəhizlər bu vəziyyətdədir. Qorxurdu, nəzə ona təəccüb göstər. Baba başı belə öldü, gedib gəlir. Dalaşıb gəlib qardaş, özüm burdan asıb, o gün işıq sönüb, məhkəmə gəldi bizim, yəni biz... Işıq hamıda sönmüşdü burada. Bütün, o gündə müəmmə nədir ki, bəs odur da. Onda komandir, buraya komandir, vayinli var. Demişdi ki, 30 il yanıb, bir 30 ildə yanar, o elə bir mis deyil də, sınmaz.
şey kırılmaz. Onu usta adam, o da mantor etti. Yani bu transformator deyirler o. O kişiden. Yok hattan, bu kanaka. Yani aile iddia edir ki, heç vaxt burada ışık sönmezdi. Ama... Azalır. 3 gün. Okumuş adam. Sen işte. O da baba onlar var. Adam özünün nasar birden azar verir. Okumuş adam sus ha. Bir de ben buradan götürmüşüm. Elimle korkmuşum. Bazılar kapırtırdı. Odaktan da korkmuşum. Çekilmişim. Bismillah. Açmışım. Elimle bir rakı yap. Necə bir saniye. Gel anın sen gel buraya. Teresmen ne var? Bazım yuyulanda. Ben girdim seni. Beni koymadılar. Bu idi. Bazım idi. Bir de mi kızlarıydı? Onlar elə bir günlə şok deyirlər. Mən dedim, az bununla ayaqlarına baxın, burada ha. Təsəvvür elə ki, bunun yeri burada durmuşdur. Allah'a and olsun, kim nə deyir deyilsin? Kəsmişdi, var idi. Bu boyda yalanlar ola bilir. Bu özün necə asdı, yaxşı ayaq özün asdı. Bunun ayağına siz necə düşmüşdü? Yaxşı, bu özün asdı, bu tamdan bastırılan şeylər çıxsın. Bu insan ayağını necə bağladı buradan? Bak, bunu necə bağladı belə? Yaxşı, biz yalanıq. Bu ekspertler, bu gözler, bu karşı. Söz subut ediyor, otduğu yerde adam ölsün. Asırsa, ben de asıram. Asırlar buradan adam, boş yerden. Otduğu yerde adam ölürse, ben burada necə ola bilərəm? Necə? Nasıl haklı ola bilərəm? Ben burada necə boğula bilərəm? Yani adam deyir, bəli, bu vəziyyətdə. Ayağa qalxaraq, canını qoruyar. Nə qədər olmasa can şirin şeydir, ay insanlar. Ay insanlar, ay bacım, kardeşim. Mən ölürüm buradan. Ölə bilərəm mi buradan? Nə qədər olmasa bunu dağıtaraq. İnsan o. Bizim də həyatımız var. 2 ildir mən zulüm çəkirəm bu həyatda. Yulanda bu burnum belə düzəldirdi. Yulanda bu... Mən sizə bir söz deyəcəm. Bu oğlan insan istərsəniz... Canını qoruyar. Əlin atmalı et da bu. Heç bir iz olmayır. Bir dənə bax burada belə. Arxada zətdə izləyir. Aralanmamış da. Bax bu heç nə bir-birinə aralanmamış. Bir var insan boğlanda samanın ayağının böyrün daş taparmış. Yulanda. Ne demişdi? Ayağının burdan böyrün bu daşda sürtmüşdü. Belə tiltik tiltik idi. Yəni sürütlənib deyirsiniz. Yulanda, hə. Bir sürütlənmə ehtimalı. Baş barmağının burası da sıyrılmışdı tamam. Yəni sürütlənib iddiası. Bəli, var da var. Başı da bala burdan. Böyle kolanlanmıştı başta. Şekillerini çekmediniz həmin anda? Ondan da qəhər tutub, bak buradan buraya. Da burası gök idi, yulanda. Burnu da sınmışdı. Bak beləsinə, ip boş idi beləsinə. Ay başıma daş, ədə yügür bıçaq get, qarandıq tutulmaz kimi. Elə bil yetəyir uşaq bıçağı getirib, kəsmişəm belə. İp de Allah'a and olsun, ip de ne ip? Elə bil setkadır, bil marladı, marladı. Böyük başıma daş, yugur qoşunu çağır, başıma daş düşüb uşağımı öldürüblər. Uşaq dirincə, qoşu yugurub gəlir. İndi pulumu istəyirəm, uşağımın qızılarını istəyirəm, qanma qanma. Uşaq sağdı da, anasını. Elə deyir. Qanma qanma, bəli, bəli, tutdum bana dırnağına. Oğlan istəyirəm, mən oğlan istəyirəm. 20-si günü yəni hadisələr olub, döyülüb, qovulublar. 21-i günü ekspertə gedib, ekspertdən gəlib, yəni sentyabrın, avqustun 21-i olan hadisə, sentyabrın 1-nə keçən gecə yəni bu hadisə baş verib. Yəni bax, ailə iddia edir ki, bax, bu ekspertizanın rəyi yenidən bilmirəm, araşdırılsın, ekskumasiya olunsun, ekskumasiya olunub. Ekskumasiya elətdirdim, elətdirdim, ancaq... Yenə demirsən, özün asıb öldürür, mən də deyirəm, hə, özün asıb öldürdü, oradan da olar. Bəs nə səbəbə özün asıb öldürdü, hə? Kimin, nə səbəbə asıb da? Sən qov niyə görə çıxartmışdın ki? Niyə görə gəlmədin sən arvadın ölmüşdü da? Aydındır. Yenə də bu uşaq davası əsas da burada uşaq söhbətidir. Əsas da uşaq söhbətidir. Uşaqla kənarda Nülfərlə söhbət eləyəcəyik. Bax, ailənin indi əsas istəklərindən biri, belə deyək, məsələnin sütunudur, məsələn Nülfərdir. 9 yaşı var, 8 yaşı. Bax, bu yaşlarda da 8 yaşı tamam olacaq. Yəni indi atası istəyir ki, uşağı götürsün və ailə də narazılığını bildirir. Heç uşaq da getmək istəmir. Loğman müəllim də danışdı ki, hətta uşağın müəyyən fikirləri olub. Yəni bu fikirlər də
də gerçəkləşə bilər. Ağzımızda dediyimiz kimi uşaqdır. İndi qarşı tərəflə də görüşməyə cəhd edəcəyik. Yenə də deyirik ki, ailənin ölümü müəmmalı hadisə olaraq qalsa da, bugün onun yadigarı üçün bax, bu ailə mübarizə aparır və xahiş edir aidiyyəti qurumlardan ki, bizi incitməsinlər və uşağın rəyini eşitsinlər. Onsuz da əgər o uşaq bu ailəyə bağlıdırsa, sabah həqiqətən də nəsə edər, bax, o zaman gec olar. Yəni, bunu da nəzərə alsınlar. O səfər Loğman müəllimin ayağına düşüb, deyim, əmi, baba, mənə kömək elə də, qoyma da sovqata verməyə. Deyir, qızım, verməyəcəm, qorxma. O səfər efirdə də Loğman müəllim özüdür. Bəli, aydındır. Bax, belə, indi biz Sovqat bəylə də görüşməyə cəhd eləyəcəyik və Kamalənin ölümü ilə bağlı onun fotoları da təqdim olunacaq, görüntüləri də təqdim olunacaq, son görüntülər, son şəkillər. O müəmmalı məsələdir. İnstagramdan Amil Xəlil rəsmi hesabına yaza bilərsiniz. Siz də gizli qalan cinayətləri bizə danışa bilərsiniz 070-653-48-69-a. Özü də deyib ki, bibim deyib ki, gedim gətirim, uşağın üçün yığıncaq eləyəcəksən də. Deyib, darıxma, səhər 2 günə sevindirəcəm. Ona deyib. Həm hadisədən qabaq. Bir də buna deyib ki, darıxma, sevindirəcəm. Elə olmamış da, öz danışın da. Deyib, belə bir şey. Aydın da yenə də Salyan rayon, yenə də Salyan rayon aidiyyəti qurumları heç olmasa Nülüfərin xatirinə bu işdə həssas olsun da mən yenə də deyirəm aidiyyəti qurumları. Bax, gəlin, biz gəldiyimiz kimi siz də bu qapıya gələ bilərsiniz, sizlər də görüşə bilərsiniz, təbii ki, istəsəniz əgər və istəyin. Ən azından daha bir Nülüfər. Belə deyək də, sınmasın, məhv olmasın. Bacı deyir, bacımı qaçır. Bəli, bəli. Nə məqsədlən deyir? Bəli, bəli. Mən o boşamamağın elə günahkar oldum orada da. 10 günün ərzində nüfsə asdılar kim asdı? Anun asdı xayən etdi və görə. Bacun asdı, qardaşların səhə xayən etdi. Asmaz, qarandıq oldum ə. Şamaxıda olan gecinə, işittim ki, gecə burada oldu. Gecə saat 3-də telefon tutmuşam onda. Yaxşı eləyib çıxartmışam evimdən. Qorxmıram, çəkinmirəm. Kamalənin ölməyi sizə təsirləmir. Elə heç belə fikrimi də demədmir mənə. Deyir, onda elə hər günahlar məndədir. Hansı ana istəyər balalarının evi dağılsın? Mən yata bilmirəm. 9 ildir bu cəhizlər bu vəziyyətdədir. Qorxırdı, nəzə ona təəzib göstər. Babam başı belə öldü, gedib gəlir. Xüsusi təşəkkürümüz isə təşkilatı dəstəyimiz olan Şöhlətoğlu istirahət mərkəzindədir. Şəhərin səs-küyündən qaçaraq canlı təbiətin qoynunda dincəlmək istəyirsinizsə, vətənimizin dilbər gülşələrindən biri olan İsmayıllı rayonunda yerləşən Şöhlətoğlu ailəvi istirahət və əyləncə mərkəzinə buyurun. Bu cənnət məkanda siz stresdən uzaq, unudulmaz zaman keçirəcəksiniz. Ekoloji təmiz qidalanma, yüksək səviyyəli xidmət sizi məmnun edəcək. Şöhlətoğlu ailəvi istirahət və əyləncə mərkəzində hər kəs üçün dincəlməyə və gözəl bir zaman keçirməyə şərait yaradılıb. Uşaqlar üçün çox sayda yeni atraksiyonlar övladlarınızın sevincinə səbəb olacaq. Doğrudan da Şöhlətoğlu istirahət mərkəzi tam dadlı yeməkləri və peşəkar xidməti ilə fərqlənir. Şamaxının Muğanlı kəndindən İsmayıllı rayonuna gedən yolun 17-ci kilometrliyində yerləşir məkanımız. Əlaqə telefonumuz 077-383-1292, 050-636-4870, 055-527-8763, Şöhlətoğlu İstirahət Mərkəzi. Bacı deyir, bacımı qaçır. Bəli, bəli. Nə məqsədlən deyir? Bəli, bəli. Mən o boşamamağın elə günahkar oldum orada da. 10 günün ərzində nüfsə asdılar kim asdı? Anun asdı xayən etdi və görə. Bacun asdı, qardaşların səhə xayən etdi. Asmaz, qarandıq oldum ə. Şamaxıda olan gecinə, işittim ki, gecə burada oldu. Gecə saat 3-də telefon tutmuşam onda. Yaxşı eləyib çıxartmışam evimdən. Qorxmıram, çəkinmirəm. Kamalənin ölməyi sizə təsirləmir. Elə heç belə fikrimi də demədmir mənə. Deyir, onda elə hər günahlar məndədir. Hansı ana istəyər balalarının evi dağılsın? Mən yata bilmirəm. 9 ildir bu cəhizlər bu vəziyyətdədir. Qorxırdı, nəzə ona təəzib göstər. Babam başı belə öldü, gedib gəlir.
Bəli, hörmətli tamaşaçılarımız, biraz əvvəl təbii ki, Kəmalənin ailəsi danışdı. Biz gəldik Sovqat bəyin evinə. Kəmalə bax bu evə gəlib. Kəmalə bəyin keçmiş yoldaşı. Gəlin, dayanın. Və qaynanası. Qaynana adı nə oldu ananızın? Mamamın adı Tamaradır. Tamara xanımdır. Kəmalənin müəmmalı ölümündən danışmağa davam edirik. Dediyim kimi Sovqat bəy danışacaq. Sovqat bəy də özünə məxsus təbii ki, öz iddiaları, öz gördükləri var. Necə bir gəlin olub, hətta mən veriliş ərəfəsində verilişdən kənar da Tamara xanımla söhbət elədim. Mənə açıqlamalar verdi, müəyyən açıqlamalar ki, həqiqətən də o açıqlamalar hansısa işə yaraya bilər. Yenə də deyir, adiyyəti qurumlar da bizi izləyir. Ona görə yalan məlumat da olmamalıdır. Salam əleyküm. Atanızdır bu sizin. Aha, xoş gördük. Yo, yaxşı deyəniz, siz burada deyəniz. Sovqat bəy, qızı götürüb qaçmısınız ki? Bəli, nişanlı olub. Yox, qaçmamışam. Bir dəqiqə. Nişanlı olub. Onun böyük bacısı var, Sadəqət xanım var. O zəng eləyib mənə, nişanlı olub. Götür qaç bunu. Deyir axı, nişanlı idi, özü qaçırdı. Bəli, o deyib. Onun razılığı olmayıb. Olub. Oğlum nişanlı olub, o Sadəqət mənə təklif eləyib. Zəng eləyib, deyib qızı. Bacımı qaçır. Bəli, rəhmətə gedməz idi əmmə arvadı İsmıra. O tarış adı olardı. Tarış adı. O gedib İsmıra da şahid olub o şeyə. Bacı deyir, bacımı qaç. Bəli, bəli. Nə məqsədlə deyir? Bəli. Babaya nişanlı idi, ona getmirdim, mənə gedirdi, dedi götürsən qaç. Hə, baba, düzgünüm danış, burada yalan söz danış. Ona getmirdim, mənə gedirdi. Nəsə yalan dedim indi? Yalan söz danış. Bax, oradan bir axsaqqal kimi yalan danışma dediniz, çox xoşuma gəldi bu söz. Həqiqətən də, halaldır sizə. Bu sözü deyirsiniz ki... Çəkilişə gəlməzlər axı. Mən kəndim var, mən hökumətim var, kənd sovetim var, kənd soveti sağlam. Bizə gəlin olub. Lab eyalı da gəlin oldu. Ya axır zaman bunun başı xarab oldu. Bilmədim valla nə oldusa dolanmadı yoldaşına. Bizlə yox. Yoldaşına dolan. Nə üstündə olurdu? Bak, bir ata kimi nələrin şahidi. Bir dənə sözü o olur ki, mə boş ol. Deyirdi o sözü. Mə boş ol. Mən o boşamamağın elə günahkar oldum. Orada da prokurorluq mə şeylər. Ay ki, boşa geçsin daha bu. Milyonlarla adamlar gəlir boşamağa. Boşamadım. Öz əvvəli əmim nə vəzidir? Sonra dedi, bacısı qızıdır. Bacım qızıdır. Xəyanətlik eləyərsən bacılar. Hələ bacınız qızıdır. Hə, bacının qızıdır. Qardaş. Bizə bu məlumatı vermədilər. Bir saniyə. Sizin doğma bacınızın... Doğma bacımın qızıdır. Bir saniyə. Yəni, biraz əvvəl biz görüşdüyümüz Kəmalənin anasına, yəni mən şoka düşdüm. Xalanızdır hələ. Doğma bacınız, düşmən oldunuz bacınız. Hə, düşmən oldu. Niyə görə nişanlı qızıydın, gəldin dolanmadın, mənə yox. Məni sövgəydin, ancaq onunla dolanmadın. Mən tam yad bir təəssüratlarla gəlmişdim ki, yad adamlarla görüşəcəm, yad insanlarla görüşəcəm. Doğma bacıdan gedirir söhbət, doğma bacı və bacının oğlu. Əmim nəvəsi. Bunu niyə demədilər bizə? Onlardan xəbər aldım. Onlar deyirəm də, yəni sizdən soruşmuram. Niyə belə qoymurlar evə çatmağa? Ərazi nümayəndəliyinə soruş, xəbərdar eləmiş üçdür. Məbəlləri danışacağıq, tələsməyin bir-bir. Yəni bacı ilə də olduz düşmən? Düşmən. Necə bacı qardaş olmuşsunuz? Üç bacı, üç qardaş. Dünyasını dəyişənlər var? Üç bacı, üç qardaş hal-hazırda var. Nə deyir bacı qardaşlar? Qardaş hamı küsənir oturur yerində ki, bu nə işdir? Dolanmıyordun, onunla yalvarırdı. Pul kartının davasını eləyirdin, deyirik. Alıb verirdik dola. Sayırdım, bab, piyanın oğlanlar var, qabın satan cəhizlərin oğlanlar var bir putulkıya. Az bu neyinirsə, az dolan dedi, bəcənmirəm, uşağım dirgənir, özüm dirgənirəm, yaşamaq istəmirəm, mənə boşasın. Öldürmədik, sirki içməyə qoymadıq ki, 5 gün... Cəhd eləyib dedi sirki içməyə. Bu cəhd elədi, qoymadı, tutdu əlindən aldı, bağırtısına girdik. Anasın da, qardaşların da, ay tövbə. Gedmişsən atoğun evinə, əcəb elə ev gedmişsən, nə olar, qızlar küsər, 5 gün, 10 gün acıq eləyir. 10 günün ərzində nə üstə asdılar, kim asdı? Anun asdı xəyanətdir və görə, bacun asdı, qardaşların səhə xəyanətdir. Ağbirçək qadınsız soruşacam, Kəmalə özü-özünə asardım? Deyə bilmərəm. Asmazdı. Qarandıq oldu mənə. Mən orada prokurorluğa da dedim. Ulan Təbriz müəllim, bəlkə də siz... Təbriz müəllim, mənə dedim bunu açıqlamasın bir də bunun. Bu özün ölü. İnsan yəni özü-özün ölü. O vəziyyətdə, oturulmuş vəziyyətdə. Mənə qaranlıq qaldı. Niyə getmədiniz? Niyə getmədin Sovqat? Axı deyir, heç gəlmədi üzr nə dəfnə. Əmsi oğlu Zülfüqar gecə gəlçə atıldı bura. Dəfini istədi, meyidi istədi. Dedik ora gələk, qoymadılar, qovdular bizi.
Koymadılar. Aksakallar gönderdi. Molla ölen günü getmiş. Bəli, bəli, bəli. Ölen günü. Koymadılar. Xəbərdarlıq gəlib ki, özün asıb. Mən özümün maşınım var. Oğlum bir orada yatıb. Əmsi oğlu Zülfüqar geldi bura. Dedi, amanın gündə ora getmiyor. Dost oğlum əmsi. Mən yenə də oğlumu göndərdim. Böyük oğlumu göndərdim ora. Getdi orada nəsə söz-söhbət olmuşdu qəbirsanlıqda. Bizim qəbirsanlıq ələtdən bəyərdi. Orada da söz-söhbət olmuşdu. Niye gelmişsiniz? Siz öldürmüşsünüz. Yani bunlar tutumlar, siz öldürmüşsünüz. Gelinle bir gelin kaynata yok, hatta kız kimi, kızınız kimi olur. Kızım kimi? Siz ağızda olu danışırsınız. Hatta yegane adam size, ben defalarla bak bu cür kriminal hadiseleri çekmişim. Tek tek hallarda olur ki, ben de deyirəm öldürüblər. Bu sözü siz de deyirsiniz. Biz için de karanlık. Yani bu kız özünü öldürmez. Yok yok, mersin karanlık oldu. Gece ışığın sönmeyi. Onların şamakıdan gezineleri burada olur. Bir tane gezineye var, baksın boşayı. Mənim için çok karandı oldu, ben özüm deyim. Bir mesele de qeyd eləyək, düz dediler, yaxşı yadıma düşdü. Biz verilişindən sonra, orada olandan sonra, çıxanda sonra, mənə bəli, bəlli oldu ki, sənin daha bir bacısı boşanıb, yəni, o da boşanıb. Yəni, məsələ onlar 3 bacıdırlar da onlar? Yox, 5-6 bacıdırlar. 6 bacıdırlar, 4 bacıdırlar. Biri boşanıb. Yani şüphelendiğiniz de o yezine olabilir burada. Bilmiyorum. O Şamakıda, Şamakıda olan yezine. Buraya gelip. Valla gözümle o yalan diyeceğim ev size. İşittim siz gece burada. O, ben bilmiyorum. O gece niye burada olsun, onun ölümü gecesi. Hava hoş, koşuluğu da burada toyuydu. Işığın sönmesi. Toya gelip. Bağışlan, ben de yiyip sen adama. Oyun toyda da doğrudan yiyip baba burada yapmışlar. Oğlum da orada yatır, büyük oğlum da orada çardak kimi. Gecenin yarısı diyor. Özüm de biraz böyle, özümü böyle şey verdim. Ayıldım, aa burada oğlumun yanında ne? Bunlar. Telefon alakası da büyük. Büyük kardeşi, gelirler burada. Özüm de biraz valla, meğer barıştı onu. Biraz böyle dem kimi. Ayıldım, aa bu ne? Durdum ayağa. Susamışım özümden. Nerede kemalı özün asıl? Babamı. Mən balalarımdan 100% arxayım ki, mən balalarım yalvardım. Kimin toyuydu? Bir de burada koşuluqda. Neçə yaş vardı oğlanın? Kızımın, böyük kızımın kudasının oğlunun, babamın əmsi oğlunun. Aydın da, toy olan bəyin neçə yaşı var? 25 yaş. Valla o yalan deyəcəm. Neçə yaşı var? 32. Dəqiqə 32-33 yaş olacaqdır. Bax, Sovqat, indi davam edəcək hissə isə, niyə səni bəyənmirəm deyirdi dəqiqə başa? Səbəb nə idi? O git özlərindən soruş, özləri yap gözəlimirəm. Belə bir iddialar var, belə bir iddiaları mən sizə çatdırım, çünki qarşı tərəfin iddiaları var. Deyir hətta ailənin içində olan söhbətləri yoldaşı ilə Sovqat çıxıb çöldə oğlanların yanında danışırmış qızlar. İddialara görə... Ailənin içində olan söhbətləri səyə görə də işdən azad olunan oğlanlar olmaydı. Niyə görə Puxaltır səhə görə işdən azad olundu? Deyiblər, deyilən idarədən Puxaltır işdən çıxıb. Niyə çıxıb? O öldü gün, bir həftə çəkmədi. O öldü gün nə şey gəlmədi? Telefon zəqlərini çıxartır. Proklorluğu da var. O sahibənin də telefon zəqləri var. Mən, qız danışırmış həmin. Bəli, danışırmış. Onun adı nədir? Oğlanın adını bilmirəndə də maraq vermir. Harada işləyirdi? O idarədə işləyirdi, burada idarədə işləyirdi. Qız da dərəcdə işləyirdi. Oğlan... Mən yalan deyirəm. Yekunlaşdıraq, yəni bu mövzunu təbii ki. Yəni Sovqat deyir ki, daha sonra araşdırma apardıq, mobil telefon və s. və ilaxır. Burada idarə var bu kəndin içində. Həmin idarədə işləyən Buxadır. Oğlanla kənddə qalırmı o da? Bəli, bəli. Yox, yox. Qoş, başqa kət. Xalajdan neydi? Həmin oğlanın adını bilmirsiniz mi? Deyin, mənə deyin. Misaldır. Müsal adlı şəxslə əlaqələri olub, telefon əlaqələri olub. Telefonda mən tutmuşam. Gecə saat 3-də telefon tutmuşam onda. Mən belə danışım, mən qorxmuram, çəkim, gecə saat 3-də telefon tutdum. Kimdir telefon? Mən deyir ki, bacımdır. Bacısı idi, təmiz idi, gecə saat 3-də, 2-də. Kimlə danışır, göstərər ki, bacımdır, rəqəmdə xətərə qalmasın sən. Nədir bəs? Telefonu niyə çırpırsındırır? Dalaşdınız, o da götürsün. Dedi, telefonu, demiş, sənə telefonu kim verib? O sahibə almamışdı. Yoo, telefonu almamışım mən olsa. Gece sahibə verib telefonu mən. Gece sahibəyə də uzunmuşam saat 3-də. Anticip ki, o da balalarımızın mən ona telefon verməmişəm. Telefon haradan gəlib girmişdim, ona qədər çıxartmışam. Yaxşı eləyib çıxartmışam evindən. Qorxmıram, çəkinmirəm. Onun telefonu zəqlərini. Ölməyinə hevsizlənir. Hevsizlənmirəm.
Mən nəyə təsir eləmir? Təsir eləmir, uşağım təsir eləmir bir dənə. Uşağım. Uşağım. Yəni Kəmalənin ölməyi sizə təsir eləmir. Elə heç belə fikrimi də demədimir mən. Babam mən. Yaxşı arvad olardı, yaxşı gəlin olardı. Canımı da verərdim onun ölümünə görə. Yaxşı qadın olardı. Canımı da verərdim. Evləndi sonradan. Bəli, ailəri. Bir də çəkdi üstündən. Təzə evlənmişəm. Baba, bir çay deyir. Çay da evlənmişəm. Bəli, bəli. Mən onların dirliyindən ötürü. Kənd səviyyətindən neçə dəfə demişəm. Baba, mən öz gəldim. Mən ona görə sizə deyirəm, bu vaxtda adam gəlməz. Zəng eləyəcək. Kəndin nümayəndəsi var burada. Yersizlikdir ki. Kənd səviyyətindən gəlirdin. Mən də sözümü deyirəm, o da öz. Kənd səviyyətindən nə şikayətin var denə? Heç bir şikayət. Bizi əlaqə saxlayacaqdı onun. Kənd abi belə açıq danışır kənd səviyyətindən. Denə Ayaz kişi nətər adamdır. Sizə nəsə deyirsən? Yəni, belə eləyək, hətta bu verilişimizin davamı olacaq. Bizi izləyən bax bu Xıdırlı kəndi, o cümlədən Ayaz bəyi tanıyanlar, Ayaz bəyi tanıyanlar bizim qaynar xəttimizə zəng edin. Xarakterinə gedir söhbət, o cümlədən bax bu Sovqat bəylə də bağlı. Bax mən bunu səsləndim. Əlimiz sizə xeyir gəlsin. Mən 4 milyon qoşumu gətir bura indi. Sizi bəlkə mən adam göndərim gəlsin də. Gör mənə nətər olaraq. Ancaq ged onların da qoşulurum. Batsıdır. Batsıdır. Vallahi o yalan deyəcəm ki, mən onun evinə 10 dənə toy olub getməmişəm. O həyətə mən getməmişəm. Xarakter xoşuma gəlməyib, o həyətə getməmişəm. Niyə oğlunuz razılıq ediniz ki, qızı qaçırsın? Getmədim. Mən oğluma razılıq verməmişəm. Qız başını alıb qoşulub gəlmişəm. Verməmişəm oğluma razılıq. Oğlum üçün qız götürdüm, qaçdım, qaytardılar. Oğlum üçün qız nişanladım, qaytardılar. Bilmədim o qaranlıq daşı hardan yağdı başıma mənə. Ayrı yerlərə biz elçilik elədik. Mən getmədim, mən buna... Sovqat qız qaçırdı təzdən. Qız, yox, ondan qabaq. Qız da qaçırmışdı, qaytardılar. Sovqat, yəni ikinci dəfə qaçırdıb da, Kəmalə də belə qaçırdıb da. Yəni birincini də qaçırtmışdın. Birinci niyə alınmadı? Alınmadı, qurum Allah. Allah belə yazmışdı. Bax, indi birincini qaçırtmışsansa, ikincini qaçırmağa da inanıram. Sən qaçırtmışsan Kəmalə. Bəli, qaçırtmışam. Batçı deyib. Batçı mənə özü telefonda deyib. Batçı mənə deyib ki, meylin olub ki, razılıq vermişsən. Bəlkə bir söz atmışsan, bir xəbər göndərmişsən ki, qaçırdım, qaçırtmayım. Yox, yox, özünü gördü. Meylim də olub. Mən meylim olub. Onun özlərində meyli olub axı. Sən toy kasetindən, nişan kasetindən baxmışdın Kəmalə? Yox. Heç baxıb ağlayıb. Yox. Yalan deyirlər. And olsun Allahın birliyinə yalan deyirlər. Ölüm pulunu siz almışsınız dövlət. Dövlət məyə çağırdı. Da vəsiyyətnaməsi məyə yazılmışdı. Mən də almışam. Dedim bunlara gəlmədilər. Sonradan özünüz göndərmədiniz. Kimdən göndərim? Qonşu yox idi bu. Bax qardaş, uşağımı qoymayırlar görməyə. Uşaq məsələsinə gələb. Uşaq məsələsi də qaranlıq məsələdəndir. Sovqat Ayaz bəy, gəlin bura. Evinizdə tüfəng varmı? Yox, yox, yox. Var mı tüfəng? Yox, yox. Gel o prokurorlardan soruşdu, xahiş edirəm. Qızınız, bax biz qızla da söhbət elədik. Qız deyir, mənə atama versəz, bilin ki, mən qaçıracağım, özümü atacağım maşının altına. O, öyüdəki sahil bağ başına geyindirəm. Yox, Ədliyyə Nazirinin bizi psixoloji şöbəsinə göndərdilər bizi, sahil bağının yanındadır. Psixologla bizi danışdırdı, uşağı da danışdırdı, mənə danışdırdı. Uşaq rəy verdi, atamı istəyirəm. Bu necə olur ki, indi ki, uşaq atamı istəmirəm? Ədliyyə Nazirinin psixoloji şöbəsi var, Natiq müəllim danışdırıb bizi orada. Uşağı da, o da, mənə də danışdırıb. Uşaq necə olur, ata istəyirdi, indi istəmir. Uşaq həmişə sizə mehriban çıxır. Bəli, bəli, o, oğlum mehriban. Uşaq bir dəqiqədə xahiş edirəm, o uşağı alın birinci yerləşdirək, hansısa psixologun yanına, üç ay dövlət səviyyəsində o psixologu, dövlət səviyyəsində pulunu ödəyirəm, uşaq qalsın psixologun əlinin altında. 2-3 ay. 2-3 aydan sonra, 2-3 ay gecdi, bir aydan sonra gedib uşağı mən götürürəm. Bir aydan sonra gedib götürürəm. Pis vərdişləri var, varmı pis vərdişləri? Ha, valla, Allah haqqı, mənim nə pis vərdişim var. Hərbi zavodda işləyirəm. O da böyük oğlumdur. Böyük oğlumun da yoldaşı rəhmətə gedir. O da deyəsən Kəmalənin qohumuydu da, bibisinin. Demirəm, əmim uşaqları. Bəli, bəli. Bir hələ... O nə üstünə rəhmət edir? O uşaq üstə kurpusqı balinisədə. Keysəri əməliyyat olmuşdur. Burada qaranlıq heç bir şey yoxdur. Hamısı göz qabağındadır ya. Devlətim var mənim. Mənim hökumətim var. İşi araşdırıblar Səlyanda. Məsələ də araşdırıldı. Kəmalə yoxsa olmuşsun? Kəmalə. Oy da biz döyü böldürmüşük. Döymək bəli söhbətə gətirdim. Olub. Ay, sağ ol. Ay. Onun anasıyı indi də gəlir, mən qucaqlayıb üzümdən öpürək. Balaları məndədir, iki dənə qızı var. Heç bir söz söhbət. Oğlunuz var. Heç bir söz söhbət mi olur? İndi də bu kəndə gələndə, mən evimə gəlib dəyməmsə, o gedə bilmir. Gedmir evinə. Əvvəli balaları var burada. Mənlik bir şey yoxdur ki.
Balınsa hükümet elinle oldu. Mən döydüm öldürüm. Mən deli ya. Orada on qəbir atıb ki. Oksimos yolunu. Bəli, Bakı ekspert gəlir, Bakı kriminalisti gəldilər. Yoxladılar bu qəbrin açılmasını. Mən təyin eləməmişəm onları. Onlar təyin eləyiblər. Onlar da bilirlər. Sözə bizdən şey götürürlər. Çet çevirdiler, çet zahmetler sahibi. Ne biliriz müəllimlə. Mən burada ölümdən mən belə... Mən yalan deyərəm. Mən uşağımı özümü tərifləyərəm da. Tərifləmərəm özümü. Siz özünüzdə pis iş olsa deyərsiniz ki, yox, məndə taksir yoxdur. Deyərsiniz, mən özümü tərifləyərəm. Kənd sevirdim var mənə. Kənd sevirdimdən bir dənə ayaz kişi nətər adamdır. Əyəm desə ki, o, seyir onda elə hər günahlar məndədir. Mən gedəndə ora kənd sevirdim, mən deyib, kişi bura gəlməsən, bura girəndə mən utanma. Bu kətdə iki dənə ağıllı adam varsa, mən biri səhəb eləmək onu. Özə neçə dəfələrlə, onlar nəm orada desən o kanalda deyiblər, nəm cir-cihizimizi vermir. Yo, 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 o kənd sevirdim. Reis buradadır mı? Bəli, buradadır. Deyil, boşaltmırlar ki, qardaş. Özləri boşaltmırlar evi. Evin ağzı nə prinsipləri var, niyə boşaltmırlar, mən bilmirəm. Nasıl, evin, sizin ev deyil bura. Bəli, bəli. Bizim ev. Açsa bilmirsiniz evi. Açıram, gəlsinlər baxsın. Kənsib etinə dedim. Bələdiyə ev demişəm. Gəlsinlər evi boşaltsınlar da, açsınlar, ağzını boşaltsınlar. Yox, önüm bağlı. Evin ağzı nə? Bugün gəlib aparsa, sabah gəlib. Bu saat gəlsin aparsın. Kənd sevetinin əlinə gəlsin aparsın. Polis əlinə gəlsin, çıxarsın. Kənd sevetinin əlinə. Mən kənd sevetinə də demişəm. Saskovunu gətir bura. Papakçada da heç mebel açılmıyor. Mebel açılmıyor. Bəli, bəli, açılmıyor. Bir dəqiqə. Xüsusi təşəkkürümüz isə təşkilatı dəstəyimiz olan Şöhlətoğlu istirahət mərkəzindədir. Şəhərin səs-küyündən qaçaraq canlı təbiətin qoynunda dincəlmək istəyirsinizsə, vətənimizin dilbər cürçələrindən biri olan İsmayıllı rayonunda yerləşən Şöhlətoğlu ailəvi istirahət və əyləncə mərkəzinə buyurun. Bu cənnət məkanda siz stresdən uzaq, unudulmaz zaman keçirəcəksiniz. Ekoloji təmiz qidalanma, yüksək səviyyəli xidmət sizi məmnun edəcək. Şöhlətoğlu ailəvi istirahət və əyləncə mərkəzində hər kəs üçün dincəlməyə və gözəl bir zaman keçirməyə şərait yaradılıb. Uşaqlar üçün çox sayda yeni atraksiyonlar övladlarınızın sevincinə səbəb olacaq. Doğrudan da Şöhlətoğlu istirahət mərkəzi tam dadlı yeməkləri və peşəkar xidməti ilə fərqlənir. Şamaxının Muğanlı kəndindən İsmayıllı rayonuna gedən yolun 17-ci kilometrliyində yerləşir məkanımız. Əlaqə telefonumuz 077-383-1292, 050-636-4870, 055-527-8763. Şöhlətoğlu İstirahət Mərkəzi. Kəmalənin yaşadığı evdir, təbii ki, cihizlərlə bağlı iddialar vardı. İndi Sovqat deyir, gəlin göstərim. Yəni günü sabah gəlsinlər, sabah gəlsin, cihizi aparsın. Gəlin, gəlin, Ayaz bəy, gəlin sizlə. Qurban olaram. İki dənə ev, ikisi də, bax, o birisi oğlumun evi də, ağzı bağlıdır onda. Amma belə deyək də, oğul baxımdan da biraz sizinkilər gətirməyib, bəxt baxımdan oğlan. Gətirməyib də mənki. Təsir edər amma. Elə kasıb. Çılıqla dolanmış, qapıda stolumuz olmayıb oturmağa. İnanırsan, atam veteran olub, 41-in veteranı. Hərbi xidmətdən gəlmişəm, 43 il bir idarədə işləmişəm. Qobustan o bir yerində. Elə bilmişəm ki, raşot alıb. Sarada bax, indi iki oğlunuzun ikisinin də belə deyir, xoş. İkisi də işləyir. İkisi də işləyir, söz yox. Amma bu yoldaşlar baxımdan gətirmədi nə sizin ki, nə də ana olaraq sizin ki. Təsir edər də yəqin ki, amma bu da təsir edir. Hansı ana istəyər balalarının evi dağılsın? Mən yata bilmirəm. Nə oldu mənim oğlanlarıma? Nə qarğış tutdu? 30 min manatlıq maşın aldım. 2 mərtəbə ev tikdim. Böyük oğlumun evladı 7-8 ildən sonra oldu. Qaldım həkimlərin yolunda. Bunu verir evrə. Bu gizlindir ya. Böyük oğlumun qaynatası da var. Siz də düşündünüz ki, biz harada səhv eləmişik, yoxsa dediniz bu nə qarğışdı düşmüşük, yox. Ümumiyyətlə, mən dedim, bətəxkəsdir, nəzərkəsdir. Hiçbir şey. İki dənə uşaqları bu qırxılı, o bir yaşında,
Saxla qoxu. Babamı deyib bu qızlar ikisini böyük. Ay Saman xanım, bax indi bu uşaqların anası dünyasını dəyişib, Allah rəhmət eləsin. O birini də gətirib saxlamaq istəyirsiniz. Canım da çıxar. İstəyirəm, nağar. Canım da çıxar. Oğlumun balası. Keçsin da. Nətər olur? Sahibə xalas qəyyumluq istəyir, ata evladından imtina eləmək. Ümit ilə. Hanı Mitil? Mitil döşəkdə. Belə açılmadı onu, belə bağışladı. Cırıq döşəkdə uşağımın başı altısıydı, dözürdük. Deyirdik neyinək, dolanar, dolanar. Dolanmadı da. Altında Mitil. Bizimlə dolandı. Baba mənlə, onunla, öyle böyle danışıb. Yoldaşınla dolanmadı. Evet, ay ne haqqı hesab oldu? Mən başa düşə bilmədim. O cehizləri, bu niyə açılmayıb ki, siz yığmısınız? İlk balacı. Öz dayısı oğlu. 9 ildir bu cehizlər bu vəziyyətdədir. Baba, budur. Burada bir dənə əl vurulmayıb ona. Baba, özü gəlib gedənin nədirsə, baba, burda. Baba, bu burda. Burda kətdən mağazından alıblar. Eləsi də toz basa basa. Evə görə, yəni açılmadı. Hə, yox, öz dayısı oğlu. Bibsi oğlu da. Həmən o deyirsən, orada danışdı qadın. Onun oğlu açırdı, əmi boy vermədi. Evim alçaqdı. Daş o yerdən şeylədilər ki, ayağını deyirəm, burada oturmayacaq. Bu geçdiz ev tikəcək, çıxacaq. Hayibdir, meybələ əl vurmur. Bab. Sahibə xanım deyir, bəs bu evin pəncərəsi yoxdur, var axı, pəncərə də var. Hə, gec onları ona deyir, iki dənə pəncərəsi var, qapısı var. Həyətimi gördün? Kənd yerində evinə fərz eləmək olar, valla, külməli deməyəcək. Deyirdim ki, onlara, o zalı da Allah haqqı ona vermişdik, burada balkonda. Yaşamaq əlindən gəlmədim, mən neyinim? Ayana gəl. Siz qarşınıza qoyub bir söhbət elədinizmi? Niyə yola getmirsən? Deyirəm. Heç bizə. Axır zaman, babaşı belə ört, qonum qoşumda, deməyəcəm səfər. Qorxırdı, nəzə ona dəyəcək gözlə. Baba başı belə örtü, gedib gəlir. Başı bağlı. Başı bağlı. Vay belə üzü görükməsin. Nə işin elə gedirdi bizim xəbərimdə? Bizim rahat rəftar var. Başın bağlı aşağı salırdı ki, sanki kimdənsə gizlənirdi. Üç dənə basın. Kimdənsə sanki gizlənirmiş kimi gedir. Görürdü sizdə. Görürdü həm şey. Qonşuluqdadır. Nə lazımdır? İndi bir saat çağırdılar, amma o da gəlir. Başın salırdı, başın bağlayıb gəlsin. Yəni, heç kəsə cavab vermədən özü gedib gəlir. 10 metri, 20 metri arası. Qorxa-qorxa da çıxa bilər. Mən özüm doğrudan çox belə, aynən bilir, qoşum da bilər. Mağazinin qabağına çıxayım, orada oturum, yox. Elə bu zavorumun dibində oturaram. Görürüm, avala, gəldim elə. Bunun başı xarab olur, buna kimsə nəsə dəyəcək gözü. Başı belə gedirdi, daldan girirdi, həməsə bazarda alver eləyərdi. Qardaşları üçün, bazıları üçün alver eləyərdi. Bunu axır zaman nə oldu, mən başa aça bilmədim. Mən indi davam eləyəcək, mən çox istəyərdim. Bax, bu məsələləri hər zaman bu cür verilişdən sonra, bizim bütün verilişlərimizdən sonra adı çəkilən rayonun aidiyyəti qurumları həssas yanaşır, əlaqə saxlayır, Salyandayıq. Mən inanıram ki, Salyan rayon aidiyyəti qurumları, istər də o ekspertiza deyir ya, bu ekspertizanın rəyi də normal, bilməyəm, normal araşdırılıb, araşdırılmayıb və yaxud da bəlkə də may aylarında özünə asıb, amma il sonu deyil ki, sentyabrda. Sentyabr, 3 ay hesablayanda oktyabr, noyabr, dekabr, bəlkə də 3 aylıq müddəti, nə biləm, başqa çox şey danışmaq olar, hələ ki, dayanırıq, yenə də deyirik, cehizləri də belə buradadır, 9 ilin ərzində bu cehizlər istifadə edilməyib, yəni, çünki dedilər... Nə işlədim, 7-8 il burada olub da. Və ailə deyir, aydındır, ailə deyir, günü sabah gəlib bu cehizləri apara bilərlər, kənd sahibindən. Oy, olana da denən, denən. Ayaz kişi yalan. Ayaz kişi denən yalan deyil. Danışdı denən Ayaz kişi bizimlə yalan dedi Ayaz kişi. Siz kənd səviyyətində demişsiniz. Mən bəlkə neçə dəfə gedib o kənd səviyyətində. Kimdir kənd nümayəndəniz? Xalacınızdır, Elçin müəllim. Elçin bəy özü gedibmi o evə? Bilmirəm valla o evə gedib. Yox, kənd nümayəndəsi də getmir qapısına. Yox, yox. Yəni, belə bir çıxmasın, hansı vəzifədədir ki, adı bir nümayəndədir də geçsin qapısına, götürsün, gəlsin. Mən qapıma gəlir, mən də gedib bəlkə 10 dəfə, bəlkə 20 dəfə ilçin məllim.
Onlardan benimle danışmıyorlar. Onlardan önce ben oğlumu evlendim. Aydın da öğrenci, öğrenci. Böyle o dakika özel. Ben ona göre sözü bağışlayayım. Ben biraz böyle nakallık eledim. Ve size dedim bu vakti adam gelmez. Gerek öyle vakti gelir. Kent sevi iktisat bir şansı olur. Kent numayındaysa onsa da kentdedir. Lazım olsa indi de taparıq. Problem değil. Yok kentdedir yok. Çıxdı gitti. Xalaca da. Hı xalaca. Kemalənin bax cehizleri de bir daha gösteririk tozun içinde ve aile de deyir ki günü sabah gelip bu cehizleri aparsınlar. Çünkü Kemalənin ailesi bu cehizlerimizi istəyir, cehizlerimizi istəyir deyir ve bundan da da milyonların qabağında verilen bir söz oldu ki günü sabah. Mən indi kent sabah ediyle de əlaqı saxlayacağım. Kent nümayəndəsiyle daha doğrusu. Əlaqı saxlayaq. Kent nümayəndəsi sən getməlisən qapısına. Sən xalqa xidmət edirsən. Hər zaman cənab prezident de deyir ki məmurlar xalqa xidmət etməlidir. Kiçik bir məmursan, sən getməlisən qapıya, götürməlisən, gəlməlisən, mehribançılıq. Mən qarışmıram, dala çəkilməliyəm söhbəti olmamalıdır. Ən azından hər birimiz qanunlarımızı çox gözəl bilirik. Bax, bu da 9 ilin gəlini Kemalənin cəzləridir. İşlədilməyib, işlənməyib, çünki yeni ev arzusundaydı, həm də yeni evə köçəcəyi arzusundaydı və bu arzu da onda yarımçıq qaldı. Müəmmalı ölümdür. Hər iki ailə müəmmalı ölümü qəbul edir. Hətta gördünüz, biraz əvvəl qaynatası Ayaz bəy də dedi ki, hətta mən də əminəm ki, Kemalini öldürüblər. İddialarım var ki, Kemalini öldürüblər. Çünki o özü özünü öldürməzdi. Yox. Ya qardaşları öldürsün. Qardaşları niyə? Nəsə ona. Yağın nanəcim oldu. Nəsə ona təzik oldu. Bu təzə məsələdir. Yəni qardaşım burada geldi, burada o. O Kemalini vurub qardaşı. Xalil qardaşı. Çağırdım bura. Sirke sən günü. Gece sirke içirdi bu. Həmin ərəfədə telefon tutulan ərəfədə sirke içirdi başladı. Bir sirke içməyə. Çağırdım anasını çağırdım. Səsin Xalil geldi bura. Xalil geldi dərdin nədir? Dedi altaşlı tüfeğildi deyinəm bunu dərdim mən. Mən de Xalil dedim ki Xalil mənim günahım varsa gəlsin bacımla görüşəm. Günahım varsa bacımın mədəd desinsə nə deyirsən haqqım var. Geldi qardaşı burada vurdu o. Böyük iddiadır və maraqlı iddiadır. Yəni, çünki biraz əvvəl qonşular da danışdı. Biz də danışdıq ki, Kemal hətta axır zamanlar başını salıb aşağı. Sanki kimdənsə gizlənirdi, sual işarəsi var. Yəni, iddialar da qardaş da ola bilər. Çünki kənd yeridir. Dəfələrlə olub ki, qardaş bacını öldürür. Namus üstündə, qeyrət üstündə. Estağfurullah, məsələ Kemalədən uzaq. Bilmirik. Sadəcə iddialar var. Necə ki, qarşı tərəf demir ki, Sovqat öldürüb. Bax, bu tərəfdə deyir ki, niyə bizim oğlumuzdan yapışırsınız? Gedin öz qardaşınızdan yapışın. Gedin başqasından yapışın. Tulka qabağında içkiyə məşğul oldu. Batısı ölə-ölə. Niyə görə? Niyə görə qardaşı içkiyə məşğul oldu? Dedi, gəl yeyək içək. İçki içir, bacı orada özün asıl. Bəlkə asmayıb yalandan elə öldürüblər, ipi keçirdiblər boynundan. Sizi polisə şikayət edib mi? Bəli, bəli. Nə üstündə döyülməsi üstündə? Bəli, bəli. Hər ay başa şikayət eləyir, tabii. Bir əl qaldıranda yüngül bayırdı da, yəni bu açıq deyək də. İndi ər arvad, ay kişi göyə bir dəfə də olsun əl qaldırmamısan mən? Yox. Sən eləməmsən. Allah. Kim oxşayır bu oğlanları? O qədər çox istəmişəm ki bu. Bibim qızıdır da, özgə dünya, özgə olsaydı əl qaldırardı. Bəs uşaqlar kim oxşayır? Görməyib uşaqlar da. İndi yenə yüngülvarı bir əl qaldırıbsa. Demişəm, bunu eləmək olmaz, bunu tutmaq olmaz, bu təhlükəyə qaldırmaq olmaz. O emindi mənə qəsd eləyib qaldırırdı, təhlükə. Mən bir real vəziyyət deyirdim ki, heç belə dədəm olmayaraq, heç dədəm, Ayazdan söhbət eləmə. Qəssumu deyirdi, yox, Ayazı tutacaq, səyə atacaq. Misal çəkirəm, misal çəkirəm, yəni indi başqasının adını çəkmirəm. Yəni onda belə çıxır bir saniyə, Sovqat bəy, bir saniyə. Yəni deməli bu adam kənardan kimdənsə söhbətlər eləyirmiş də yəni. Mənim xoşum sizə təsir edir. Təsir edirdi, xoşum gəlmirdi. Deyirdim eləmə, ya mən yox, dedi o, dedim Allah şükür, çıx evimdən. Mən qovmuşam evimdən. Qorxmuram. Uşaq deyir, tüfənglə qovur. Yalan yalan söhbətdir. Qoşumu toy günü qovub çıxartmışam. Qoşunun toy günü gəlmişəm. Yox, yox, tüfəng məsələ o böhtan axtı. Onun çox böhtanlar oldu. Yəni, mən işıqı kəsmişəm. Ay, mən oğlumun işıqını kəsir. Qonun qoysa burada mənim camandı, deyir. Mən, yəni, oğlumun işıqını kəsir. Baseynəm, gedək 3 dənə baseynəm. 8 tonluq camam canım var. 1 dənə baseynə həyətdədir, 30 tonluq evin. Mən baseynəl ağzında gör, sən canın gəlmişsən. O mənə dedi ki, Uçaskovunu göndərəcəm o prokurorluqdan. Baseyn ana deyirəm, göndər. Göndər, gəlsinlər, baxsınlar. 3 dənə baseynam var mənə. Kəndin aşağısından gəlin məndən su aparırlar. Yəni, mən öz oğluma... Kəndin, valla, Zürəzada gedmək, nə edib? Kənd bir-birindən qohumdur. Gedmirəm Aytevə, aman da oyrasılar.
o mənə vursa, mən onu itələsəm paramparça olmalıyam mən. Mənim bacımdır, un qriyyəti yoxdur. Mən balım, mən də yazdım. Bacınızı bax, indi bir dənə söz deyək də, ay Tamara xanım. Niyə bir dəfə bir cəhd eləmədiniz bacı ilə görüşürüz? Çağırdım da, oturdu kresloda, Allah haqq, az bu qızım dolanmıyor axı. Ölümündən sonra. Ölümündən yaxın qoymuyor axı, mənə deyirsən, eləmsin. Bax, Sumara xanım sizi izləyir, bacınız. Tamara xanımın bacısı, yəni Kemalənin anası. Üzünüzü tutun, bax, demək istədiyiniz ürəyinizdə sözlər var da, bilirəm. Nə sözüm olacaq, ondan mən qorxub kənddə hücür olur, qoğum dağrəbədi, aman da gələcək, o mənə qapışacaq. Niyə qapışırsan? Qızımın nanəcim bir gün çağırdı, ay bacı bu dolanmıyor, ay bacı bu dolanmıyor. Heç nə eləmədi, at övbə, belə baxdı. Belə baxdı. Deyir, deyir ki, bax, əmin ol, mən bizim ailəmizdən... Deyirik də, əmin ol. Bir yerlə tutuşmalıdır, ilişib mə. Ay bacı, o bir Allah haqqı, ay bacı, haqsızsan. Dörd öylü qoğuşuna sən düz gəlmirsən. Dörd öylü qoğuşu sənin düşmanın olub elə bil. Sən pis adamsan ki, ancaq mənim dörd öylü qoğuşu canımıza ant içir. Uşaq vaxtı necə olub münasibətlərimiş? Bacımdır da, nə deyə bilirəm, mən o yaxındır qeydim. Baxma da, bacı uşaq vaxtlarında, uşaq... Yo, heç sözüm olmayıb, nə də bacı önə çox qeydən olmayıb, nə deyib onun sözünə oturub durmuşam. Bugün evdə, mən bu vaxtımda da onun sözündən çıxmamışam, Ayaz evdədir, uşaqlarım çatıb-çatmaq azıqın, düzək qoşaq, naharlarım düzəldək, fəhələçilikdir. O ancaq pəsənd eləməyib də yağını elə şeylərə. Öz işlərdə, mən ondan həmişə qaçmışam, axırda yalvarıb qızuy vermişsən, qızuy vermək üçünəsi, gəl günündən deyib, gəlmişəm, gəlməmiş kimi, bəgənmirəm. Mə boşasın. Biz də demişik, niyə boşuyuruq? Ailə qurmaq hasaddır, dağıtmaq yap çətindir. Niyə boşuyuruq sən? Yalvarmışam ona. Bəli, davam edirik, yenə də deyirik, Sovqat bəyin də əsas istəklərindən biri balasıdır. Yəni, bu balandan əl çəkmirəm. Bəli, uşağımdan əl çəkmirəm. Kim həkəmə olub, qərara qüvvədə qalıb. Şimdi məhkəmə bula ali məhkəmə verir, mən atalıqdan məhrum eləmək istəyir. Hansı əsasa qura, hansı səbəbə qura, onu mən bilə bilmirəm bugün. Niyə mən atalıqdan məhrum eləyir? Uşağım mən istəyirəm, tələb eləyirəm. Mən bugün dövlətmə mən güvənirəm. Heç kimə güvənmirəm mən burada. Nəyə? Məktəbə gedir. Gedib əlindən tutub. Əlinə bir qoğal da verməyə qorxaram. Onu da verməyə. Zəhərləyərlər, deyərlər bunlar elədir. Uşaq yaxınlaşır, qoymayalım. Məktəb. Bəli, bəli. Sizi də görəndə qaçır deyəsiniz. Bəli, bəli. Uşaq öldürə bilər ki, atın səni öldürəcək. Kim ailəsin dağda? Kim balar? Mən bugün balamla nələr çəkirəm? Heç Allahdan bu əziz günə istəyirəm. Xalışın balaları mənim balamla üstünə düşsün. O deyirəm. Hasan da o deyirəm. O uşağın çırptı başına. Niyə görə qoğal? Evlat istəyirəm. Hindi qoğal da alıb verməyə qorxaram. Versin uşağı. Gəlin bir sumka tutum, çamadan tutum. Alın pal-paltar, verim neynək, sən də nənəsən, gör. Apar. Biz də görək, axı qoymuyorsan. Gəmi təmiri zavodunda işləyir oğlanlarım. Xaş eləyirəm, pıl alırlar, ay bay. Niyə görə sizin əlinizə baxmaq? Deyin, alimentə görək. Xeyr, alimentə verərəm. Uşağıma görə verərəm. Versin uşağımı bir görüm daha, həftədə bir daha mən uşağımı görə bilmirəm, emə. Niyə? Verirəm, saxlasın, alimiyyət də verirəm, saxlasın. Həftədə bir daha uşağımı versin, görüm daha. Kərəmət var burada mağazin işlədən, qadın mağazin, paltar satılır, qadın paltar satılır. Dedim, göndərsələr Kərəmət yanva, Kərəmət baxsa öfrə qoşlar. Dedim, Kərəmət göndərsələr yanva, uşağı geyindir, yolasa gəlib pılım mən verəcəm. Oradan yalvarlar. Versin da uşağımı da, həftədə bir dəfə görüm daha. Alimiyyət istəmir. Verirəm, verirəm uşağıma qoyur, saxlasın. Amma uşağıma həftədə bir dəfə gördüm. 70 yaşında nəliyə yoxdur, saxlasın. Kimə qəyumluğa verim mən? Kimə qəyumluğa verim? Və mən o başı salım, kimə verim qəyumluğa? Mən o başı salım, dövlətin qanunları yol verirsə, verərim. Qəyumluğa verilməyə qalanır, verərəm dövlətimə, onlara verilmərəm.
Bəli, hörmətli tamaşaçılarımız, Kəmalənin müəmmalı ölümündən danışmağa davam edəcək. Dediyimiz kimi, vəkilimiz Loğman Abdullayev bu işlə məşğuldur. Ötən gündə verilişimizdə olmuşdular, hələ bir neçə ay bundan qabaq da. Loğman müəllim bu işi araşdırır və inanırıq ki, adiyyatı qurumlar, yenə də deyirik, bu işdə də həssas olacaqlar, buna inanırıq. Kəmalənin ölümü təkcə bir ailənin yox, daha iki ailənin bir-birinə düşmən olmasına gətirib çıxartdı. Hələ, buraxın bunu bir kənara, Kəmalə ölməyi ilə 8 yaşlı Nülüfərin xəyallarını da öldürdü. O xəyallar ki, cəmi bir neçə gündən sonra o məktəbə gedəcəkdi. Anasının əlindən tutaraq. Amma çox təəssüf ki, Nülüfərin bu arzuları yarımçıq qaldı. Arzuları kim yarımçıq qoydu, nə üçün qoydu, bunu bilmirik. Amma bildiyim tək məsələ, bildiyim tək məqam ondan ibarətdir ki, hər iki ailənin iddialarına inanaramsa, inanırıqsa daha doğrusu, o zaman Kəmalə həqiqətən öldürülüb. Yəni, bu iddianı da biz səsləndirək. Dediyim kimi, iddiadır. Amma yarımçıq qalan arzulardan, Nülüfərin yarımçıq qalan arzularından heç kim danışmayacaq. Nə bu ailə, nə o ailə. Uşağı qabaqlarına qoyub öyrədən də ailələrdir. Uşaq üçün mübarizə aparan da ailələrdir. Mövzumuzun davamı olacaq. Ona görə də bizi izləməyə davam edin. I'm not afraid to die.